Bəzi seçki dairələri üzrə yeni seçki məntəqələri yaradılacaq. Eyni zamanda azad edilən əraziləri əhatə edən 9 seçki dairəsində 26 seçki məntəqəsi təşkil olunacaq. Xankəndi, Xocalı, Əsgəran və Ağdərədə də seçki məntəqələri yaradılacaq. Xankəndidə seçicilər keçmiş vilayət partiya komitəsinin inzibati binasında səs verəcəklər. Bu barədə Mərkəzi Seçki Komissiyasının iclasında bildirildi. Sözlə demək mümkün deyil, amma mən təsəvvür edirəm ki, biz oraya giden o seçicilere, orada ses veren seçicilere yakın ki burada hele bir hesedle bakacak ki keşke imkan olaydı biz orada ses verelim. Yani böyle bir şerait yaratacak onlara. Hemen o binada hususu onu vurgulayacağım. Ve bir de Xocalı tabiydi. Neyse bundan hususu bir tarifi var. Hesap edirəm ki Əsgəran meselesi bunların hamısından birinci mi? Mərkəzi Seçki Komissiyasının sədri vurğuladı ki, prezident seçkilərində namizədlərin qeyd alınması üçün prosesə başlayacaqlar. Namizəd kimi iştirak etmək hüququ olanlara müvafiq imza vərəqələri veriləcək. Ən geci 7 gün müddətində sənədlərə baxılıb qeydiyyatla bağlı qərarlar verilməlidir. Bu proseslər qanunun tələblərinə uyğun olaraq həyata keçirilməlidir. Məzahir Pənahov onu da qeyd etdi ki, kimsə səs vermə günü belə dünyasını dəyişsə bu haqda məlumatımız olacaq. Ədliyyə Nazirliyi çox qeyri-adi bir döyüş, 4 illik bir proyekt, demək, əsasən son 2 ildə, amma əvvəlindən başlayıb olan bir proyekt həyata keçirirlər ki, seçki siyasında bizdə, demək, o bu ya digər səbəbdən, hətta biz o siyahını dəqiqləşdirdikdən sonra belə, hətta həmən günü, məsələn, kimsə dünyasını dəyişsə, onlar da artıq o sahədə oturur. Hesab edirəm ki, o bizim seçki siyahlarında, o, hətta o, bu proseslərin özündə belə, yəni bilirsiniz ki, 2 ay ilə kifayət qədər bir müddət bu və digər insanlara gəl, atmayan tərk etsə, o demək, avtomatik bizdə həmən günü deməkdir. Hətta mənə deyilən, mən cənab nazirlə ki, o danışdı o məsələni, o deyir ki, hətta həmən günü, məsələn, səs vermə günü dünyasında işin olsa, uzat biləcək. Mərkəzi Seçki Komissiyasının sədrinin müavini Rövzət Qasımov isə bildirdi ki, prezident seçkilərinə görə dairə seçki komissiyalarının iştirakı ilə geniş müşavirə keçiriləcək. Mərkəzi Seçki Komissiyası bütün bu tərəflərin maarifləndirilməsi üçün əhatəli maarifləndirmə proqramı təşkil etmişdir. Daha artıq həmin proqram hazırdır. Bu proqramlarla bağlı bəzi məlumatları diqqətinizə çatdırmaq istərdim. Belə ki, əsasən biz hər zaman olduğu kimi ənəniyyə sadiq qalaraq dairə seçki komissiyaları sədrlərinin iştirakı ilə ilk əvvəl geniş miqyaslı bir müşavirə keçirdik və bu müşavirə demək olar ki, bütün seçki komissiyaları sədrləri üçün bir tövsiyələrin təqdim olunduğu bir müşavirədir və bu bizim hər zaman proqramımızın ilkin mərhələsi hesab olunur. İclas çərçivəsində qeyd olundu ki, prezident seçkilərində ölkədən kənarda olan seçicilərə də şərait yaradılmalıdır. Azərbaycana gələnlər olduğu kimi gedənlər də olur. Bu məsələ ilə bağlı 150-200 min qeydiyyat sənədi artıqlaması ilə bəhs edəcək. Seçki məcəlləsinin tələbinə görə 3 orqan beynəlxalq müşahidəçiləri dəvət etmək hüququna malikdir. Beynəlxalq müşahidəçilərə dəvət məktubları yaxın günlərdə göndəriləcək. Bu seçkidə də geniş çeşiddə beynəlxalq müşahidəçilər olacaq deyə qeyd olundu.